Tələsirdim onun üçün valla. Xəbərim olmadı, birdən keçdim. Son saniyədə idi onun üçün. Nizama riayət edeyim. Qaçdım ki, piyada yolla keçim. Amma svetoforu görmədim. Hanım, siz işıqforu görmürdünüz yolu keçən? Yox, bir səfər mən görürəm, orada işıqfor qoyulubdur. İşıqfor quraşdırılıb və xahiş edirik sizin üçün yaşıl yanında keçsin o yolu. Həm özünüzün, həm də sürücünün həyatının təhlükə altında. Baş üstə. İşıqforun burada yerləşdirməsi çox yaxşı haldır. Yəni bu vətəndaşlar üçün də rahatdır da, yəni təhlükədən uzaqlaşırlar. Başqa vaxt görsən ki, özlərin bilmədən keçirlər. Amma bunları burada düz ellər, polis əməkdaşları burada təbliğat edirlər. Onlar hələ bilmirlər burada svetofor var yoxsa yox. Sülh prospektinə yeni işıqforlar quraşdırılsa da, bəzi piyadalar buna əhəmiyyət vermirlər. Belə ki, onlar üçün qırmızı işıq yanmasına baxmayaraq hərəkətlərini davam etdirirlər. Bu da həm sürücülərin, həm də piyadaların həyatı üçün böyük təhlükədir. Sumqayıt şəhərinin Sülh prospektində nəqliyyatın və piyadaların təhlükəsizliyinin təmin olunması məqsədi ilə yeni işıqforlar quraşdırılsa da, bəzi piyadaların yol hərəkəti qaydalarına əməl etməməsi narahatlıq doğurur. Belə ki, bəzi sakinlər işıqforun siqnallarına məhəl qoymadan yolu keçməyə çalışır, bu isə həm onların öz həyatı, həm də sürücülər üçün ciddi təhlükə yaradır. Mövcud vəziyyət yol nəqliyyat hadisələrinin baş vermə riskini artırır və arzu olunmaz nəticələrə səbəb ola bilər. Məhz buna nəzərə alaraq, Sumqayıt şəhər polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları sözügedən ərazidə gücləndirilmiş təhlükəsizlik tədbirləri həyata keçiriblər. Dövlət Yol Polisi əməkdaşları prospekt boyunca nəzarəti artıraraq piyadalarla maarifləndirici söhbətlər aparıblar. Sakinlərə izah olunub ki, yolu yalnız işıqforun piyadalar üçün nəzərdə tutulmuş yaşıl işığı yandıqda keçmək lazımdır. Polis əməkdaşları yol hərəkəti qaydalarına əməl etməyin vacibliyini bir daha xatırladaraq, bunun hər kəsin təhlükəsizliyi üçün olduqca əhəmiyyətli olduğunu vurğulayıblar. Qeyd edək ki, Sumqayıt şəhər polis idarəsinin və Dövlət Yol Polisi şöbəsinin əməkdaşlarının bu cür operativ və məsuliyyətli fəaliyyəti şəhərdə yol hərəkəti təhlükəsizliyinin təmin olunmasında mühüm rol oynayır. Onların gördüyü qabaqlayıcı tədbirlər və maarifləndirmə işi təqdirə layiqdir və yol nəqliyyat hadisələrinin azalmasına mühüm töhfə verir. Elvin Qudrətov, Şəmistan Fikrətdə, Elbrus İsmailov, Bugün informasiya proqramı üçün.